Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bakıda zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Oxu az xəbər verir ki, hadisə axşam saatlarında paytaxtın Heydər Əliyev prospektində baş verib. Belə ki, 2 ədəd Toyota Prius markalı avtomobil, 1 ədəd Renault Megane və Infiniti markalı minik avtomobilləri toqquşub. İlkin məlumata görə hadisə nəticəsində ölən və yaralananlar olmayıb. Nəqliyyat vasitələrinə ciddi maddi ziyan dəyib.